Opa, bir dəmirə, xarabın bir dəmirə. Ayaqsın, cəsədə dinlər. Abi, qalas. Bir dən onların faaliyyini də sevdiyim. Noyabrda Azərbaycan xalqı zəfər gününü, Azərbaycanın igid oğullarının qanları, canları bahasına 44 günlük vətən müharibəsində işğalçı Ermənistan üzərində qazanılan tarixi qələbəni qeyd edəcək. 44 gün ərzində cəbhədə öz qanı ilə tarix yazanlar sırasında şəhid Alı Həsənli də vardı. O bir daha sübut etdi ki, torpaq, əgər uğrunda ölən varsa, vətəndir. Alı Nofəloğlu Həsənli 22 iyun 1995-ci ildə Bakı şəhərində anadan olub. 1 sentyabr 2001-ci ildə Bakı şəhəri Nizamir rayonu Şəhid Milli Qəhrəman Ərəstun Məmmədov adına 220 nömrəli məktəb liseyin 1-ci sinifinə qəbul olub. 2012-ci ildə həmin məktəbin 11-ci sinifini bitirib və həmin ildə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Geofizika Mühəndisliyi Fakültəsinə daxil olub. 2016-cı ildə həmin ixtisası bitirib. Alı Həsənli 2016-cı ilin 20 iyul tarixində Azərbaycan Respublikası Silahlı Qüvvələri sıralarına həqiqi hərbi xidmətə yollanıb. Beyləqan rayonunda yerləşən N nömrəli hərbi hissədə radio-telefonçu ixtisası üzrə hərbi xidmət keçib. 2017-ci il iyul ayının 4-də hərbi xidmətini başa vurub. Universitet illərindən və həqiqi hərbi xidməti başa vurduqdan sonra bir sıra müəssisələrdə müxtəlif vəzifələrdə fəaliyyət göstərib. 2018-ci ilin dekabr ayından etibarən SOCAR Təhlükəsizlik İdarəsində təhlükəsizlik əməkdaşı kimi çalışıb. 2020-ci ilin 21 sentyabr tarixində Bakı şəhəri Nizami rayonu şöbəsi tərəfindən Azərbaycan Silahlı Qüvvələri sıralarına yenidən çağırılıb. 2020-ci il sentyabrın 27-sində Azərbaycan və Ermənistan arasında başlanan 2-ci Qarabağ müharibəsi zamanı Füzuli uğrunda gedən döyüşlərdə və Cəbrayıl istiqamətində gedən döyüşlərdə rayonların azadlığı uğrunda mübarizədə xüsusi rəşadət göstərib. 20 oktyabr 2020-ci il tarixində Vətən müharibəsində Cəbrayıl istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. 21 oktyabr 2020-ci il tarixində 2-ci Şəhidlər xiyabanında dəfn olunub. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamına əsasən Alı Həsənli ölümündən sonra Vətən uğrunda medalı və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Tanışım olur. Bir saat ondan sonra döyüş əməliyyatı başlayıb. Döyüş yoldaşları, şəhidlər, qazilər, nəsə bir təliyə düşüblər, istəliyə. Bugün hamız yığışmışsınız alının xatirə gününə. Hamıza minnətdarlıq bildirirəm. Minnətdarlığımızı bildiririk. Yenə şəhid anaları, şəhid ataları sizlərə səbr diləyirəm. Çünki ağır yükün altındayıq. O, ballarımız üçün yaşamalıyıq. Onların xətrinə yaşamalıyıq. Var olun, hamıza minnətdarım bildirirəm. Həyat buymuş. Deyirlər ki, adətən evladı anaya sor. Bəli, doğrudur. Tamamilə doğru, %100 mən o fikrinə razıyam. Çünki üst-üstə yıxsaz mənim oğlum atası ilə 25 ildə bəlkə üst-üstə toplasaq, ən çox əsgərlikdə olanda danışıb, söhbət edib, o da telefonla. Belə demək olar ki, toplasaq bəlkə də 3 il eləməz onların bir-birindən, söhbət eləməkləri bir-birindən münasibətlər. Amma 25 ilin 25 İlmi demək olar ki, oradan bəlkə də 1-2 ayı çıxaq da o gecələrini mi, ya o dostlarla olan vaxtları mı olarsız
məsələn, qalanını mənlə keçirir bu uşaq. Özdə ki, mənə o qədər bağlı bir uşaq idi ki, o qədər biz bir-birimizə bağlıydık, bir-birimizə o qədər özdə bir özə vermirdik, bir-birimizə o qədər çox istəyirdik ki, mən elə bilirdim ki, oğlum məni hər şeydən üstün tutur, hər şeydən yüksəkdə, amma sən demə elə deyilir. Sən demə o torpağı, o yurdu məndən çox istəyirmiş. Mən səhv olmuşam orada. Övladım məni bir dəfədə o imkan vermirdi ki, mənim alnım qırışsın. Bax, o dərəcədə. O, indi hətta o cəbhədə ən ağır döyüşlərdə olub, ən çətin döyüşlərdə olub, mən bilməmişəm. Neyin kimi, bacıları bu da mən. Hamıya da xəbər verir ki, biz mamam bilməsin mən harada olduğunu. Axırıncı günə ki, o oradan elə danışırdı ki, elə bil ki, sanatoriyadadır, istirahətdədir. Səsi elə gürültüyünü elə bilə məğrur gəlir ki, mən də inanırdım, deyirdim, doğrudan da gəldim, mənim uşağım arxadadır, təlimdədir. O odun alovun içində. Sən demə, mənim indi-indi çıxır ortalığa, indi-indi hər şey aydınmış. Bəlkə də, valla o müharibədə, 44 günlük o müharibədə, bəlkə də, nə bilim, hesablasaq, o boyda döyüşçülərimiz olub orada. İndi Allah sağ gələnlərin canını sağ eləsin. Bəlkə də onun demək olar, üçdən biri o çətinlikləri görür. Əksəriyyət, məsələn, ağır döyüşlərdə. Mənim oğlum o Füzulinin ən ağır, o Füzuli döyüşlər başlayandan ta qutarana kimi o döyüşlərdə olur. O istihkan var idi, bilmirəm, o adı batmışların erməni, o hani istihkanı da nədir? Məsələn, onun alınmasında birbaşa mənim oğrumluğu iştirak edir. İndi döyüş yoldaşı danışır, bayaqlar indi danışa bilmədilər olar. Döyüş yoldaşı mənə deyir ki, biz komandiri də özü də harada birinci nə olurdu, qabağı üzlərini olar verirdilər ki, biz... Mən deyirdim ki, bəs alı belə eləmə də, belə olmaz deyirdi ki, görürsünüz, nə danışırsınız. Evdə deyilərdim. Belə bir, məsələn, nəsə bir yığınaq olurdu, məclis olurdu. Kimsə, məsələn, tutaq gəlirdi ki, plan şey lazımdır. Heç demək, adı çəkilməmiş, o ucu qapının ağzında hazır olur ki, mən gedirəm. Bax, elə bir uşaq. Mən evin çöldən bizim xəbərimiz yoxdur. Hamısını o hər edirdi. Amma indi gözləmişəm. Bəlkə də bilirdim, mən hər axşam saat 8-9-a işləmiş gözləyirəm ki, indi qapı açılacaq, girəcək içəri. Ya, məsələn, telefonda qalır ki, indi zəng edir ki, mama evə bir şey lazımdır mı? Amma yox, heç aslında. Son danışığınız nə vaxt oldu? 19-u. Oktyabr. Oktyabrın 19-u axşam saat artıca 6-7 arası zəng edib danışmışıq. Özlə, danışmışıq xeyli, harca bir bəlkə də 15-20 dəqiqə danışmışıq. Bunda da mən bilməmişəm. Deməli, atışma olurdu, səslər gəlirdi. Mən ona dedim ki, bala, biz olduq, ha, nə səs? Dedi ki, mama dedi, həmin günündə elə bir ki, zəngilanın ucu almaq, ha, yox, əstabla, almamışlar, ilimsiyyə də olur. Dedim ki, bala, biz o nə səs? Dedi ki, mama, biz uzaqdan gəlir, o bizə dik böyük. Məni orada da çaşdırdı. Onda həmin orada bir kəlmə işlətdi. Mən indi fikirləşdikcə həmin düşüncəyə gəlirəm ki, orada bir kəlmə işlətdi ki, dedim, bəs gəlməyinizdən nə deyirlər bala? Dedi ki, mama, deyirlər ki, 20-sindən sonra düşəcəyik aşağı, gələcəyik. Mənə çatmadı ki, bu aşağı düşmək nə deməkdir? Onda fikirləşmədim də, heç elə şeylər. İndi düşünürəm ki, deməli, bu yuxarıdaymışlar da, döyüşdəymiş. Döyüşün əvvəldə sonradan məlum oldu ki, o döyüş ən ağır döyüş olurlar üçün. Səhərsi ucu şəhid olurlar da, deməli 12 nəfərdən 5 şəhid olurlar. Təsəvvür eləyən dedi ki, 20-sindən sonra gələcəyik. İnanırsınız, 20-sindən sonra gəldi o uşaq. İnanırsınız siz, 20-si şəhid oldu, 21-i gəldi o. Dedi, bu deməli, nə tər, dəqiq düzgün işləyən uşaqdır ki, şəhadətinlə də, dəqiqliyinlə düzgünün dediyi vaxta gəldi. Belə bir evlədir. Evin yeganə oğlu idi. Bəli, iki bacının bir qardaşı. Son beşiyim. Ən istəhli balam. Bəlkə də ağzımın ən istəhli tikəsi. Nə bilim, bilmirəm. Mən elə bilirdim o olmasın. Yaşayıram. Amma bilmirəm indi nə dərəcədə yaşamaq sayılır. Şəhadətindən sonra yuxunuza gəlib. Gəlibdir, nə bilim. Axır vaxtda ruh əvvəllər lap çox tez-tez gəlib. Necəsiniz gəlib? Məsələn, mənə çox icə dəfə tək mənə qəşək belə ürəyim istəyən tərzdə gəlib. Onda da
sinif yoldaşları, valideynler gelmişti bize. Ama bacısının yoksuna, daimi bacısı deyim, ben ne çetinlikdə oluram oğlum, o həmişə mənim yoluma gəlir, elə bir ki, mənim çetinliklerim hamısı öz həllini tapır. Güç, elə bir kömək olur həmişə, öz de ki, həmişə deyib, elə bir ışıq saçır, həmişə elə bir gülür, geyimdə, yaxşı formada. Bizim medallar tərtif edirlər, həmin onda yoksuna girdi, sonra müharibə qutaranda yoksuna girir. Sonra biz heç nə bilmirdik onun döyüş yolundan, döyüş yoldaşlarının heç kəsi bilmirdik. Məsələn, onda yuxusuna girmişdi ki, qoyun hər şey, hər şey sakitləşsin, hər şey yaxşı olsun, hər şey üzə çıxacaq. Doğrudan da. O dedi, nə deymişdi, hamısı da onu dedi ki, adətən analar tək oğul evlatlarını, xüsusilə də son beşiklərini ərköyün böyüdürlər də. Bilsiniz necə uşaq edib? O onu görən istər istəməz qız gəlin özünü yığışdırmadı. Belə qara qabaqsa deyildi. Sadəcə onun bir görkəmi var idi. İndi bu şəkildə də siz fikir verin, görün ona tər quruşdurub. O indi döyüş yoldaşları var. Deyir, o bax bütün cəbhədə deyir, elə gəzirdi. Varatdiyini qaldırıb yuxarı, əli də cibində, deyir, papaqsa da heç nə geyinmirdi. Daimi elə gəzirdi, deyir bu. Evdə də yenə bax, o elə bir uşaq idi ki, onun qabağında özündən ağır, mən ana idim məsələn, mən onun qabağında artıq əsli hərəkət edə bilmirdim. Bəlkə də yoldaşımı yanda eləyirdim o hərəkəti, yoldaşım məndən məsələn böyükdür, yaşlıdır. Mən oğlum idi, özümün evladım idi, mən onun qabağında artıq əsli hərəkət edə bilmirdim. Çünki ona yaraşdırmırdı o hərəkətdən. O qədər başqa cür uşaq idi. Hər şeyin elə bir ki, ölçüsü var idi onun üçün, artıq əsli, deyim ki, nəsə bir aşırı dərəcədə hərəkətlər eləsin bu. Hər şeyi onun üçün bir hər şeyin dərəcəsi var idi, ölçüsü var idi. O ölçüdə. Deyim, bir dəfə biz ona yol göstərmədik. Nə atası, nə mək. Bir dəfə demədik ki, bala, sən bulurun səhvdi bu, xeyr. Dedizdirmədi heç bir mək. Həmişə özünün dəstəxətti var idi, özünün yolu var idi, özünün... Hər şeyi özü ilə ki, bizdən də yaxşı bilirdi. Və öz dəsti xəstini bəli, də qoydu. Mən o səfərbərliyindən getdi 21 il. Mən ona dedim ki, ay o, işdən bir başa getmişdim. Dedim, ay o, uca geta getdi, mənə zəng elədi ki, bəs mama, mən gedirəm. Valla, hara gedirsən, bəs mən təlimə gedirik. 5-10 günlük təlimdir, sen təlimdir, gələcək. Dedim, valla, bəs gələrdin evə, evdən gedərdin də. Mama dedi, mən pişman eləmə, bir kəlmə. Mənim nə işim qaldı? İndi mənə deyirlər, sən kaş gedərdin hər bal qalmışarlıqdan yolasa. O heç vaxt xoşlamırdı, onun arxasınca bir. Mən o bir il əskərlikdə oldum, mən Cəmi Cümlətanı bircə dəfə görmüşəm, o da and içməsində. Bircə dəfə, mama, olmaz ki, istəmirdi. O elə bir oğlan idi, nə bilim, elə bir kişi xarakteri, o qədər evdə oturdu, evə bağlı uşaq idi, inanırsınız ona. Mənə həmişə bacısa deyirdi, sən onu ana uşağı kimi böyüdürsən. Amma heç də o helə olmadığını sübut edir. Evdən özü çıxmırdı. Mən yəni evdən qoylamalı idim ki, bala get harasa. Çıxmırdı. Oturub deyirdim, bala niyə getmirsən, get də. Deyirdim, bayra çıxmaq boş-boş xərclərdir, deyirdim, amma nəyə gedir. Amma ən böyük xərcini, ən böyük borcunu vətən üçün. Vətən üçün, elə bizə də. 3 il mənə o, 3 il bizim evdə o həm atalığı eləyib, həm oğulluğu eləyib, həm qardaşlığı eləyib. Atası rayonda olurdu. Evin 3 il o bütün yükün üstündə gəlir. Bəlkə də mənə o 100 il vəsiliyədir. O qədər məni öyrətmişdi hər şeyi. Biz çöl tanımırdıq, biz bilmirdik çöldə nə neçəyədir, bazarımızdır, evimizdir. Hər bir şeyimiz o tanımırdı. Bir il ötüb şəhadətindən, yəni bu bir il ərzində ağlı haqqında bilmədiyiniz... O qədər, o qədər. Döyüş yoldaşlar, bu bir ayda orada. Biz bir görmədiyimiz şeyləri olan görmüşdü. Biz onun nəyini görmüşdü. Biz sadəcə gidir dişə gəlirdi və yataq ortağında onun kravatı var idi. Ancaq orada uzanırdı, telefon əlimdə. Mənə tarafa deyirdim, oğul, heç arada bir dur, otur kürəyinə yer dəysin. Biz ancaq, biz onu görürdük. Başqa biz heç nə görmürdük ki, onun içində şir varmış, canavar varmış, nə varmış, biz onu gördük. Bacımın oğlu deyib, bu oğlan yanına getmişdi. 13-ü, oktyabrın 13-ü, o gələndə dedi ki, mən dediyini gedəndə fikirləşdim ki, belə əzilmiş, belə büzüşmüş bir adam görəcəm. O deyir, elə o viddə deyir, oradan gələndə deyir, o uzaqdan. Mən deyir, inanırsız fəxirdən deyir, ağladım ki, yəni bu budur. Kişiləşmişdi, qocalmışdı. Balam belə bir kağıtısı, 40 yaşında bir kişi idi.
ruhu olgunlaşmışdı. Nə bu səs tonuza da dəyişmişdi. Kaş belə olmayaydı. Kaş gələrdi. Nə bilim, deyirlər qol olmayaydı, qıç olmayaydı. Amma mənim oğlum belə qəbul olub yaşaya bilməzdi. Bütövlüyü sevən, mənim özəlliyi sevən idi. O qədər özünə qulluq eləyən uşağıdır ki, adı bir dənə zinas, nəsəsiz güreş çıxırdı. O, onu qəbul eləmir ki, bunu heç. Xoşluydu hər şey tam olsun, yarım xoşdan. Öyrə gedərkən də tam. Bəli, çünki o da o qadım oğlu sual verir ki, nədənsə qorursam burada. Deyir, bir dənə minən qurt qəlpəsindən şəhid olmuyor. Elə bir Allah eşitdi onu, bir dənə sınav görürsün. Deyirəm, kaş deyirdi ki, bütün hamısından qorxuram. Bəlkə onu da qoruyar da Allah. Nə bilmiyorum. Alı ilə bağlı, yəni uşaqlıqda böyüyəndə, yəni danışdığımızdan belə başa düşürəm ki, çox təmkinli, ağır. Balaca vaxtı necə idi? Balaca vaxtı da inanırsız elə idi. O uşaq mənə bir dəfə, mənə nəsə bir uşaqlar var idi gecə ilə, gecələr sutqa ilə yuxusuz qalırdılar. Bir dəfə o uşağın səsə çıxmıyordu. O qədər rahat uşaq idi ki, bu indi yanımdakı qız batısı var, ikinci batısı. O nəsə bir şey istəyəndə bir dəfə mən olmaz deyirdim, çəkilir, durdu. Bu biraz dəcəl idi, həddindən artıq. Bu başa salırdı ki, qaqaş ağla, ağlayanda sənə nəsə verəcəklər də onda. İnanırsınız, onu belə deyirdim. O qədər dürüst. O qədər sakit uşaq idi. Elə bilirdim ki, bu insanın dili var, ağzı yoxdur. Məktəbdə 11 il məktəb oxudu. Bu uşaq bir dəfə məni o məktəbdə onu çağırmadılar ki, sizin uşağınız bu yerə bir tərbiyəsiz. Qədər ağır, o qədər tərbiyəli. Qonşum var məsələ. Mən o gözü yumdu deyirdi, mən qızımı gəldim, mən onun yanında qoyub gedə bilərəm lazım. Qədər nəfsiz özümdə uşaq. Hamısı elədir, tək mənimki yox, mən indi analarla hamı danışır, elə bir ki, hamımız eyni uşaqdan danışır, inanırsınız. Hamımız elə bir eyni evlatdan danışır, eyni uşaqdan danışır, tək mənimki yox, hamısı elədir. Ruhu şad olsun, nə yaxşı ki, belə övlad anasısınız. Nə yaxşı ki, belə övlad anasıyam, nə yaxşı ki, o 25 ili mənə yaşatdı mənim oğlum, mən heç olmasa elə bir oğlum olduğuna görə, mən deyirlər, indi fəxr eləyirəm, mən ömrü boyu fəxr eləmişəm oğlumu. Ömrü boyu, yaranan gündən ölənəcə mən oğlumla fəxr eləmişəm. Həmişə mənim başımı cəyirəm, həmişə müharibə olmasaydı o mənim həmişə başımı cəyirəmdir oğlumla. Mən ondan zərrə qədər bir dənə nəlayiq hərəkət hələ görməmişdim, görməyəcəkdim. Tamamladım, tam. Allah səbir versin. Çox sağ olun, Allah sizin də köməyiniz olsun. Hamınıza təşəkkür edirəm ki, bugün Alın əziz xatirəsini bir daha yad eləmək üçün buradasınız. Təşəkkür edirəm. İzahat gəlmə. Alın Həsənlinin sinif rəhbəri olmuş, onun şəkillərində də biz dəfələrlə onları birlikdə görmüşük. Məktəbimizin Alı Həsənliyə həsr olunmuş xüsusi bir gürşəsi var. Orada da həmin şəkilləri biz yerləşdirmişik. Çox istəyərdim ki, bugün Zahat müəllimə də öz bir neçə kəlmə ilə yad eləsin Alı Həsənliyə. Çox sağ olun, Məhdər müəllimə. Biz birinci dərsinin başlayanda bir nəfər şagird adını bilirəm, 5-ci sinif. Dedi ki, müəllimə, siz Alını tanıyırsınız. Bilirəm, tanıyıram, bir müəllimə, bax, Alı bizim məhəllədə olur. Mən onda bildim ki, Allah, sən çox şey qazanmışsan oğlum. Səninlə bir məhlədə olan balaca uşaqlar fəxr edir artıq səninlə. O doğrudan da bizim hər vətən qürur yerimizdir. Anasına çox çətindir, atasına çox çətindir. Amma biz hamımız onunla fəxr edirik, hamımız. O hər vətən 220 salı məktəbi yetişdirdiyi ən nümunəvi şagirdlərdən biri olur. Allah rəhmət diləsin, Allah ailəsinə səbir versin. Biz heç vaxt səni unutmayacaq. Zalın sinif yoldaşları, dostları, yaxın qardaşları olaraq Allahdan rəhmət diləyirik. Afərəmi, səbir, Allah sizə güc, Ramilə xala, digər şəhid ailələri, sizə səbir diləyirik. Allah rəhmət eləsin, ruhu şad olsun, məkanı cənnətli. Biz sizin övladlarınız kimi buradayıq, həmişə də burada olacaq. Allah rəhmət eləsin. Mən İsrail İmran Tehran oğlu, 2-ci Qarabağ müharibəsinin qayıtçıyam. Həsənli alını mən, yəni, mülkünə tanınırdım.
hər bir də yəni səfərbərlikdə onunla tanış oldu. Çox mərd, çox gözəl xasiyyətli bir insan idi. Sonuncu döyüş yolumuzdakı orada Füzuli ilə gecə gözlər kəndində onun işğalını azad edilmək üçün olan döyüşlərdə orada iştirak eləmişik. Oktyabrın 20-sində döyüş əməliyyatımız baş tutdu orada. Döyüş əməliyyatında bizim tabor komandiri Həsən Nalan'ın bir yerdə Nəcəfov Əli, Zülfüqar Məlik onlar da şəhadətə qovuşdular. Yəni döyüş itkisiz ola bilməz orada. Yəni əgər yəni hücumda olan bir tərəf isə yəni itki verməli idi. Yəni 100% idi. Yəni biz də nominal bir şəhid kimi orada. Hətta yanındakı Asif qardaşım da mən də özümüz də hər ikimiz qaziyik. Yəni biz də şəhid ola bilərdik onların yerində ola bilərdik. Yəni Həsən Nalı orada gecə gözlər kəndində işğaldan azad edilməsində olmasında yəni, öndə gələnlərdən birisi idi. Yəni hətta deyim ki, bizdən də qabaqdır. Rabitə çox olmağına baxmayaraq, amma döyüşdə komandir ilə bir yerdə, yəni ön cəbhədə döyüşürdü. Yəni hərbi avtomatı alıb. Yəni sırf demirdi ki, mən rabitə ilə rabitə qoşanım, yəni əlaqə saxlayayım. O mənada o demirdi. Yəni əlinə avtomat alıb, silahı alıb, yəni düşmənin üzərinə gedən bir insan idi. Yəni mərd, cəsur, yəni o biri döyüş yoldaşlarımı bunları təsdiq ediblər, bu sözlərini boşlayıb. Döyüş əməliyyatında yadda qalan xatirəniz Ali ilə bağlı. Yadda yəni, qalan o ağır günlərdir, sonunda qada günləridir, yəni çox ağır günlərdir. Belə deyim, oktyabrın 20-sindən qabaq, oktyabrın 19-unda biz həmin kəndi yaxınlığında düşmən mövqeyini, yəni düşmən mövqeylərini əsaslayan yəni, orada gedib onları tapıb, yəni həmin yeri hücum eləmək üçün mövqeylənmişdi. Həmin axşamı bizim orada bir yerdə qaldığımız bir yer oldu. Yəni düşmənin öz tankı üçün düzəltdiyi valı idi, yəni akop deyilir. Yəni, akopun içərisində orada yatdı. Burada şəhid Mayor Azayev Asif, Həsənli Ali, sonra digər döyüş yoldaşlarımız orada bir yerdə vardı. Gecəsi orada bir yerdə rabitədə növbətçi dayanmışdı. Yəni rabitə əlaqəsinə çıxmaq, yəni yüksək rütbəli komandirlərimizlə əlaqədə yəni orada danışmaq üçün orada növbətçi dayanıb ki, yəni hər hansı bir məlumat gəlsə, yəni onu birbaşa bizə ötürə bilsinlər. Həmin axşamı orada növbətçi dayanmışdı. Yəni bir yerdə belə deyilsə, gecə növbəsində yatmadan həmin günü keçirdiyi, ayın 20-sində döyüşə getdiyi, yəni döyüşdə də belə, yəni əzli şəhadətə qovuşdu. Başınız sağ olsun. Mən Sadıq Obasaq Çalınoğlu, 44 günü müharibənin iştirakçısıyam. Alı ilə oktyabrın 19-u Yuxarı Əbdürrəhmanı kəndinin işğaldan azad olması üçün hücum nəticəsində biz mühasirədə qalmışdıq. Alı ilə elə orada münasibətimiz daha da istiləşdi. Onunla orada biraz həm söhbət olduq. Alı elə bir ürəyinə dammışdı Alı ilə. Deyirdi ki, bugünkü gün heç sabah neysə bir başqa olacaq. Elə sabahsı gün, həmin gün, axşam biz mühasirədən çıxdıq, irəlilədik gecə gözlü istiqamətinə. Gecə orada kanalın içində qaldıq. Oktyabrın 20-si elə birinci 15 nəfərlik qrupla alı rabdəsi olmağına baxmayaraq irəlidə gedirdi. Komandirin Mayor Azayevin yanında olur demişə. Birinci qrupdan alıcıl irəlilədi, onlar lap düşmənin dərinliyinə kimi enmişdilər, lap yaxınlaşmışdılar. İkinci qrupda çıxdı, artıq üçüncü qrup çıxanda minamın zərbəsindən əlaqə kəsildi onlardan. Onlar qaldı balın o tayında, biz bu tayında onlar düşdü mühasirəyə. Axşama kimi yəni dəstək atəşindən köməkliyi elədi, çıxan çıxdı, amma hər kəs oradan sağ çıxa bilmədi, təbii ki. Döyüşdə itiş olur. Həmin döyüşdə Mayor Azayev Asif, Nəcovov Əli, Həsənli Alı, Zülfüqarov Məlik qəhrəmancasına şəhid oldular. Allah cənmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Döyüşdə iştirak edən hər kəs fərq etmir öndə, ya arxada, ya təminatda, ya artilleriyada. Fərq etmir, ora kim gedibsə, hər kəs qəhrəmandır. Şəhid analarına, valideynlərinə,
bacılarına, kardeşlerine səbir diliyirəm. Onlara xatir yaşamaq lazımdır. Çünkü şəhidlər xalqın yaşamağı üçün şəhid olurlar. Allah hər kəsi səbir versin. Allah rəhmət eləsin. Amin. Allah sizi var eləsin. Mən Hüseyin İsrafi Tarihoğlu, 2-ci Qarabağ müharibə iştirakçıyam. Ali ilə elə biz məktəbdə tanış olduq. Ali mərd çox cəsur uşaq idi, heç vaxt yalan danışmazdı. Başqa cür uşaq idi Ali. Şəhid olmamışdan elə 2 dəqiqə qabaqda bir yerdə idi, yerin səngərin içində idi. Çox ağır bu. Oldular şəhid, yaşa, var ol Azərbaycanım.